Mən bu serialı tək başına çəkdim. Yəni sağ olsunlar ilk başda mənə dəstək olan insanlar da oldu. Birinci ən başda təşəkkürümü Səriyə xanıma bildirirəm. Sonra Emma xanım oldu. Ona təşəkkürümü bildirirəm. Yəni ən çox mənə dəstək olanlar bunlar oldu. Yəni belədir ki, sağ olsun başqa sponsorlarımız da oldu. Yəni, bu serialı hər şeyə gətirmək üçün. Yəni hamısına hər birinə təşəkkür bildirirəm. Yəni çox sağ olsunlar bizə dəstək oldular. Biz də əlimizdən gələni elərik. Yəni yəni baxmaq, bəyənmək, fikir bildirmək qalın tamaşaçılarımızın öhdəsinə. Yəni hamısına onlar deyərdim. Mən biraz çox həyəcanlıyam, çox danışa bilmirəm. Seriala başqa məşhurlardan kimlərisə dəvət etmək fikriniz var? Bəli, bəli, var. İndi hal-hazırda əməkdar artistdir. Yəni Kazım müəllimdir, Kazım Abdullayevdir, Mətləb Abdullayevdir, az drama aktyorlardır. İndi inşallah efirə getsin, efirə gedəndən sonra bax, bəli, var. Fikrimiz də var. Serial hansı kanalda yayınlanacaq? Kanal, hələ ki kanalı biraz dəqiqləşdirməm ki, indi kanalımız var. Bunun hələ adını deməyəm, çünki başqa-başqa kanallar da ola bilər. Hələ ki adını deməyə qalsın, bu serialara qalsın. Sağ olun, mən də sizə çox sağ olun bildirirəm. Gold Media qrupuna təşəkkür bildirirəm. Mən sağ olsun, o vaxt ayırdılar. Yəni gəldiniz, çox sağ olun. Allah sizə Allah şükürləriniz olsun, çox sağ olun. Bütün kollektivi təbrik edirəm. İnşallah uğurlu bir layihə olar. Hörmətli izləyicilərimiz, Silin və Zəkanın baş qəhrəmanları bu gün bizlərlə bərabərdir. Emir bəy, həm serialın rejissoru, həm də serialın baş qəhrəmanı. Emir bəy, tərəfdaşınızdan razı qaldınız. Biraz çətin sual oldu. Razı qaldım, razı qaldım. Amma haradasa biraz işləmək lazımdır, biraz məşqlər, xanım ma deyəndi deyə, biz ma deyəndi deyə. Axir sağlığa birinizə bətisini yürüdür. Yəni, inşallah o da bu da var. İzləyicilərimiz filmin kast direktorlarından biri Ülfət İmrədir bizlərlə bərabərdir. Ülfət abla, bəs siz bu filmi bəyəndiniz? Mən təşəkkür bildirəm. Xeyir olsun, şəhər olsun. Hamısı da, razı verəm. Bizim balaca qəhrəmanımız da təşəkkür edirəm ki, bizim yanında təşəkkür edirəm. Sizə də təşəkkür edirəm. Xeyirli olsun, uğurlu olsun. Sağ olun, sağ olun. Gəlsin. İnşallah, sağ olun. İlk öncə salam edirəm hər gecə. Üçüncü gündə doğrudan da çox möhtəşəm bir qala gecəsi. Niyə yəldim belə nə? Balaca olsa, önəmli bir yığıncaq idi, tədbir idi. Çox sağ olsun, evli insan bəyək ki, biz də sayıb, hörmət bəstəyib, çağırıb, dəvət edib, dəvət edib, iştirak edədim. Amma bəzi şeylər var ki, orada işıq biraz çox idi. Yəni, tamaşaçı olaraq düşünürüm demək istəyirəm ki, çox bəyəndim. İnşallah ki, daha bunları bol olsun. Tamaşaçı tərəfindən sevilən bir film olsun, serial olsun ki, Səhərsi günü Azərbaycan filmində, Azərbaycan seriallarının içərisində bir adının sanını şöhrətli, sonra hətta Azərbaycandan da kənarda səslənmək istəyərdim ki, həmin insan, yəni möhürdə vuran bir insanlardan olsun. Çünki qardaş demiş ki, doğrudan da gözəl insandır. Çox sağ olsun. Haçansa belə bir serialda yer almaq istəyirsiniz? Mənim... Bayaq da istəyərdiniz. Belə deyim də, əslə qalanda
uşaqların böyüdüyü zamanki var, uşaqların xəyalları olur da, hər bir uşağın xəyalı olduğu üçün mən də xəyalları olur. Mən ən çox Hollywood-u sevmişəm. İnşallah Hollywood-u qızları kimi bizim də serialda gözləyir. Təsdiqləyən uşaqlar olar, istedadlı uşaqlar var. Amma onları biraz mühə çıxartmaq, biraz dəstək olmaq. İstəyərəm ki, dəstək olsunlar. İstedadlı uşaqlarımız çox, Azərbaycan xalqı istedadlı xalqı hər tərəfi. Amma hər kəs öz boş qabında olanda daha gözəl olur. Rejissor, rejissor olan biraz da aktör, aktör, şair, şair, kanun, operatör. Hər kəs öz işinə məşğul olsa, hər kəs öz işinə məşğul olsa, bunlar mən də eləcə uşaqlıq arzularım var idi. Mənim qızlarımdan çox bəyəndiyim var idi. Bunlardan ki, istəyərdim, elə bir obraz alım. Yəni, belə deyim, siz özü hansı rolda görmək istəyirsiniz? Mən özümü, insan özünü əlbəttə ki, ən mükəmməl bir rolda görər. Amma rejissorun gözündən baxanda inşallah onlar təsdiqləyər ki, mən hansı tür, hansı obraza daha uyğunam. Ola bilər ki, mafya, mən özümü polis obrazında, mafya obrazlarında görəm. Öncəliklə bu seriala beni seçdiyi üçün Emir kardeşimə çox təşəkkür edirəm. Müzikdə emeği geçen Kıbrıs'taki Mesut abimle, Mutlu kardeşime, Mesut Doğan ve Mutlu Doğan kardeşlerime çok teşekkür ediyorum. Bizim müziklerimizi son dakika yetiştirdiler. Hepimize hayırlı ve uğurlu olsun. Nece oldu yani böyle işleme kararına geldiniz? Yani böyle işleme o seçti. Ben de kendisini kıramadım. Arkadaşımdı. Yapabilir miyim? Bilemiyordum. Yaparsın deyince bize girdik bu işe beraber. Təbrik edirəm Emin. Həqiqətən də bugünkü gündə Azərbaycanda bir serialın, hətta bir bölümünü belə çəkib ərsəyə gətirmək çox-çox çətin bir işdir. Yəni o bugün ən azından həm təşkilatı iş, həm digər işlər baxımından bu şey saxdırıbsa, ilk növbədə o baxımdan təbrik edirəm. Çünki reallıq budur ki, investorlar Azərbaycanda biraz çəkinir seriallara verməyə. Bu da günlük, belə deyə də seriallarımızın verdiyi, vermədiyi reytingdən asılı olan bir şeydir. Yəni, tam deyim ki, çox emin, super bir şeydir. Yəni, əslində, çox super deyib tərifləmir. Təbii ki, nöqsanlar da var, amma o nöqsanları örtən bəzi yerlər, bəzi məqamlar var ki, onlar həqiqətən çox-çox xoşuna gəlir. Misal üçün, musiqilər filmdə çox yaxşı seçilir. Amma Eminin özünə də bəyat edir ki, çox düzgün yerdən istifadə olunur. Musiqiləri çox bəyəndim. Kesitlərdə biraz problemlər var, amma yenə də Eminin ilk işidir deyə, bütün bunları belə deyilə, blockbuster eləmək olar. Ki, hə, müəyyən problemlər var. İnşallah yəqin ki, gələcək bölümlərdə də sən, montajot, belə deyək, kaloris işında çox problem gördüm mən əslində. Çox böyük bir problem idi. Yəqin ki, gələcək bölümlərdə inşallah o şeylərə özlərlə nəzarət edib düzəldəcək. Təbrik edirəm, Emini. Çox xeyirli, uğurlu olsun inşallah. Baxımlı olsun. Xəbərdən olmaq istəyirsinizsə, Dost TV kanalına abunə ola bilərsiniz.